Salam, sabahınız xeyir olsun. 18 oktyabr səhər saat 9 səhər mərkəzi qısa fasilədən sonra yenidən sizinlə görüşə gəlib. Yeni mövsümdə, yeni məzmunda və yeni aparıcıyla. Artıq anonslardan da bəllidir ki, mən bu verişdə tək olmayacağım. Uzun müddət gözlədiyim Afaq Gəncəli mənimlə burada olacaq. Mən böyük məmnuniyyətlə Afaqı qarşılamaq istəyirəm. Bu alqışlar, bu güllər, bu öpüşlər. Ay, bu uğurlar avlusu hamısı sənədir. Hoş gəlmişsən. Çox sağ ol, təşəkkür edirəm. Mən bilsəydim ki, sən məni belə təmtəraqla qarşılayacaqsan, bu cür gözəl sözlərlə mən çoxdan gəlmişdim. Sən gör, mən neçə vaxt hazırlaşıram bu görüşə. Sən məni həsrətindəymişsən. Həsrətindəydim. Xoş gəlmişsən, Afaq. Təşəkkür edirəm. Tüm tamaşaçılarımızı salamlayıram. Sabahınız xeyr olsun. Nə gözəl bir gündür. Çox pozitiv, bayram abı havalıdır. Və mən çox şadam ki, bugün məhz Xəzər televiziyasında saat 9 tamamda Turalla bərabər sizin sabahınızı, səhərinizi bax bu cür gözəl pozitiv notlarla salamlayırıq. Və elə bayramdan söz düşmüşkən mən böyük məmnuniyyətlə istəyirəm bütün Azərbaycan xalqını bugünkü bayram münasibəti ilə təbrik edeyim. Bugün 18 oktyabr müstəqilliyimizin bərpası günüdür. Artıq 30 il bundan əvvəl bizim müstəqilliyimiz bərpa olub və artıq bir ildir ki biz ərazi bütövlüyümüzü də bərpa eləmişik və buna görə də mən şəhidlərimizə rəhmət diliyirəm Allahdan, qazilərimizə tez bir zamanda vərdiş elədikləri həyata dönməyi arzu eləyirəm və xalqımızı artıq, qalib xalqımızı bu bayram münasibəti ilə təbrik eləyirəm. Bayramımız mübarək olsun əlbəttə ki, necə deyərlər, Qarabağ bizimdir, Qarabağ Azərbaycanındır. Bu sözləri eşitmək üçün biz artıq neçə illərdir həsrətində idik ki, eşitdik. Bayramımız mübarək olsun hər kəsin. Və cənab prezident dediyi kimi biz bundan sonra qalib ölkə müzəffər xalq kimi yaşayacaq. Təbrik edirik. O ki, qaldı səhər mərkəzinə. Bəli. Hörmətli Afaq. Bax, gəlmişsən, xoş gəlmişsən. Mən lap əvvəl də dedim ki, bizim yeni mövsümdə yeni məzmunla. Bizi verilişdə nələr gözləyir? Ay, bizi verilişdə nələr gözləmir, Tural, nələr gözləmir? Əslində, bunu sən də bilirsən. İndi mən möhtəmə verdin ki, bunu mən anons edeyim, nə gözəl. İstədim, biraz tamaşaçılar səni daha çox sevsin. Bugün doğrudan da bayram əhval ruhiyyəlidir. Əgər biz bayram deyiriksə, elə bir adam, elə bir insanı, elə bir gözəl bir xanımı bura dəvət etməliyik ki, bu insan başdan ayağa kimi özü bir bayram olsun. O da kim olsa yaxşıdır. O da ki, bizim respublikamızın xalq artisti. Aygün. Divamız. Aygün Kazımovadır ki, indi hal-hazırda, ekranlarda. Siz görəcəksiniz. Və artıq biz bilirik ki, Aygün xanım daxil olur studiyamıza. Bizə onun görüntüləri də var. Mən xahiş edirəm ki, o görüntüləri zəhmət olmasa ekrana çıxardaq biz. Bəli. Artıq şirkətimizə daxil oldu Aygün Kazımova. Və divanı, super ulduzu, Respublika xalq artisti məsələ belə qarşılamaq lazımdır. Lap elə qapının ağzından böyük məmuniyyətlə biz onun minivanını görürük. Sənə də maraqlıdır yəqin ki, xanım tamaşaçılarımızdan maraqlıdır ki, Aygün bugün nə giyinəcək? Ay, Aygün xanım bugün, bax görsən, studiyada olmadan öncə, bax, Aygün Kazımovanı artıq siz görürsünüz, salamladı, artıq salamladı jestləriylə və bir neçə dəqiqədən sonra əlbəttə ki, bizimlə bərabər olacaq. Bugün ən son heç yerdə oxumadığı hitləri bizim üçün ifa eləyəcək. Mən də səbirsizəm, tamaşaçılarımız da səbirsizdirlər, çünki yeni mövsüm, yeni məzmum, yeni veriliş, köhnə veriliş və yeni aparıcı və hamımızın sevimlisi Aygün Kazımovadır. Və budur Aygün Kazımova bizim studiyamıza daxil olur, xoş gəlmişsiniz. Siz Aygün xanım, elə istəyirəm ki, biz ilk mahnını sizdən başlayaq, bu alqışlar da sizindir. Bayramınız mübarək olsun. Yaşa var ol Azərbaycan. Mən
borçluyam sana bir can, lazım olsa o da kurban. Bütün cihan sana heyran, onlar yurdum Azerbaycan. Sen, seni gidler meskeni sen, yaşavan ol Azerbaycan. Sen kocaman bir tarih sen, sen dahiler ülkesi sen, seni gidler meskeni sen, yaşavan ol Azerbaycan. Ben borçluyam sana bir can, lazım olsa o da kurban. Bütün cihan sana heyran, onlar yurdum Azerbaycan. Sen benimsen, yurdum, yuvam, meskenimsen, anam, doğma vatanımsen. Ayrılar mı könül candan, Azerbaycan, Azerbaycan. Azerbaycan, kalbimde sen her bir zaman. Azerbaycan, sana kurban olsun bu can. Azerbaycan. Bravo. Salam, hoş gördük. Alkışlar rəqqaslarımıza da. Alkışlar ve bu güller sizin. Çok sağ ol Tural, sağ ol əzizim. Həmişə siz gələsiniz. Ay, hoş gördük. Apolik, can, canım. Tural demişken, hem yeni verlik, hem yeni mövsüm, hem özel bir gün, belə bir bayram. Hem de sizin gelişinizle ben de. Hem de biz siz heç cür bu bayramı gedirik. Aslında ben bunu sana istedim. Çok sağ olun. Var olun. Afolikam. Necəsiz Aygün Hanım? Ay ne güzel, bugünkü bayram gününde siz bizimle berabersiniz. Çok hoş oldu. Ben doğrudan da, bayram neyi ki biz, tamaşaçılar da çok sevindi. Bəli, ben bugün aslında elə olmalıydım. Aha, mütləq. Ürəkdən salamlayıram bütün tamaşaçılarımızı, ürəkdən salamlayıram sizləri, əzizlərim. Programınız mübarək olsun. Çok sizin bu cütlüyünüz, bu yeni duetiniz, bu birliyiniz uğurlu olsun, bir-birimizə uğur gətirsin. Amin. Gözəl dostlara çevriləsiniz. Əminəm gözəl duetlərimiz olsun. Gözəl duet duetlər haqqında biz birazdan danışacağıq. O mövzu var bizdə. Bəli, ona bütün toplanacaq. Bütün bu arzular sizin olsun. Çok tamaşaçılarımızın da hər vaxtı xeyirli olsun. Bayramı mübarək olsun. Neçə belə bayramlara çıxaq bərabər. Bugün bizdə müstəqilliyimizin bərpası günüdür. Bu yeni, necə deyərlər, bizdə bu açıqlandı. Respublika günü oldu müstəqillik günü. 28 may. Bugün 18 oktyabr isə oldu müstəqilliyimizin bərpası günü. Bəli. Bugün münasibəti ilə hamını ürəkdən təbrik edirəm. Əziz və hörmətli həm vətənlərimiz. Xoş gəlmişsiniz belə bir gündə sizinlə burada olmaq. Doğrudan da çox maraqlıdır. Biz sizin gəlişinizə xüsusi hazırlaşmışıq. Çünki biz bilirik ki, siz güzgüsüz heç yerə getmirsiniz. Aha. Bəli.
Öz güzgüm hanı bəsliyəm burada. Özümüzünkünü ediləndik. Biz sizə böyük güzgü gətirmişik bura. Mega güzgü gətirdik sizə. Tural, mən necə olub sənə o qədər belə baxıram, o güzgünü görə bilməmişəm mən. Özəl olaraq sizin üçün. Özə kim hazırlıq? Onun güzgü orada neynirsə gələ onu siz mənim üçün gətirmişsiniz. Özə kim ona hazırlıq? İboşka. İbo, dizaynerimiz İbo, o bilirdi siz necə güzgü sevdirsiniz. Mənim gözəl güzgülərimin dizayneri. Gözəl dekorlarımın dizayneri İboşkan. Bəyəndiniz güzgünü? Hər güzgünü bəyənmək olmur. Crystal Hall konsertində məhz səhnə üçün mənə özəl bir güzgü eləmişdi, düzətmişdi. Orada mənim səhnədə belə bir səhnəcik var. Mən gəlirəm güzgün qabağına. Mən görmüşəm, bəli. İboşkaya demişdim, İboşka, sən bilirsən də mən bu güzgünü hansı məqamda istifadə edəcəm. Ona görə sən elə bir güzgü seçməlisən ki, birincisi o məni çox gözəl göstərsin. İkincisi o məni çox incə və zərif göstərsin. Və mən özümü görəm. Siz real bir güzgü istəyəmişsiniz də, incə. Siz aynı real. Deyəm ki, siz bunu deyəsiniz. Mən də bunu təkrarlayıram. Əslində bunu Tural sən deyinə, mənim demək. Sizin özəl bir güzgüyə ehtiyacınız yoxdur. Bir də peşəkarlar bu gözəllikləri vurgulayanda, bu jik nə olur? Tural, bu nə olur? Bu olur. Şəhərliyəm. Səhər mərkəzin ilk efirim. Ayyuk hanım, bu il 35 illiyinizi qeyd edirsiniz. Təbrik eləyirik sizi. Çox sağ olun. Sizin də 35 illiyiniz, maşallah olsun. 35 il. Amma nə gözəl. 35 il səhnəyə gəlişim, 33 il, belə deyim, böyük səhnəyə gəlişim, bu Bakı payızından hesablanır. 35, 33, buradan 50 yaşım, 50 illiyim. Hamısı 35. Mən başı rəqən bilmirəm nə olan şeydir. Ay, sağ olun. Nə qədər bilməsəz, bir o qədər yaxşıdır. İnanın, doğrudan da bu belədir. Rəqəmləri unutmaq lazımdır, mənim əzləri. İnsanın özünə baxırsınız və ruh halinə baxırsınız, bəli. Və deyirsiniz, bu insanın nə qədər yaşıdır. Biz rəqəmləri... Bu, mənim elə yaşım yoxdur, çünki mən hələ anadan olmamışam. Biz rəqəmləri unutmuşuq, amma sizin keçdiyiniz yolu xatırlamaq istəyirik. Və bunun üçün bir xüsusi videomuz var, sizin keçdiyiniz yol haqqındadır. İki peşəkar bir yerə gələndə, yığışanda belə olacaq da, indi materiallar, sujet. İndi, bəli, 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 indi görəcəksiniz, komandamız da oradan da çox gözəl bir sujetlər hazırlayıblar. İndi birincidən başlayaq, ardı gələcək. Buyurun, diqqət ekrana. Bugün səhnəmizin pop divası deyərkən ağla gələn tək bir isim var. O da Aygün Kazımova. Müasir Azərbaycan musiqisinin yaradıcısı hesab edilən Aygün xanım 1971-ci ilin yanvar ayının 26-sında dünyaya göz açıb. O, ailənin ən kiçik övladı idi. 12 saylı məktəbdə təhsil alan Aygün Kazımova həndbol üzrə komandanın kapitanı olub. Atasının sevimli qızı Aygün 8-ci sinifdə oxuyarkən atasızlıq acısı ilə tanış olur. Qızlar ataları öləndə böyüyər deyirlər. Yəqin elə buna görədir ki, atasının ölümündən sonra özündə güc toplayaraq böyük səhnəyə ilk addımlarını atmağa başlayır. Aygün xanım hələ 9-cu sinifdə oxuyan zaman Ozan qrupunun solisti olaraq səhnəyə çıxır. Pop divanı bizə gətirən o uzun sənət yolunun başlanğıc təməlləri atılır. 1988-ci ildə Vagif Gərayzadənin bəstələdiyi Yarım Eşitsin Məni mahnısı ilə Bakı payızı yarışmasına qatılan sənətçi birinci yeri qazanır. Artıq hər kəs onu tanıyır və layihələrinə dəvət edirdi. 1989-cu ildə Latviyada keçirilən Yurmula 89 mahnı müsabiqəsində 18 yaşlı Aygün Kazımova heç bir dəstək almadan Azərbaycanı layiqincə təmsil edir. Kazımova keçmiş həyat yoldaşı ilə qaçaraq ailə həyatı qurur. Qızı İlqarə dünyaya gəlir. Qızım, arzularım
alqışa ay qızım. 1996-cı ildə Gəncə şəhərində ilk konsertini verən müğənni cəmisi 1 manat qazanc əldə edir. Böyük səhnədə qabağa getmək üçün addımlarını daha da böyük atan Kazımovanı 35 il boyunca heç bir əngəl, çətinlik, xəstəlik yolundan döndərə bilməyib. Azərbaycan səhnəsinin demək olar ki, bir çox ilkləri onun adı ilə bağlıdır. Plastik əməliyyatını belə klipə çevirən, səhnə rəqsləri, geyimi ilə müzakirə obyekti olan Aygün Kazımova hər zaman fərqli olmağa çalışıb. Repertuarında vətənə aid mahnılarına böyük yer ayıran müğənni birinci Qarabağ müharibəsinin iştirakçısı da olub. Allahım, Allahım, eşit ana fəryadını. Allahım, dua edim, özün doğru evladını. O ilk Azərbaycanlı müğənnidir ki, Kremlin sarayında konsert verib. Aygün Kazımovanın Novruz bayramının bir növ himninə çevrilən Novruz gəlir mahnısı kimi bir çox mahnıları da tarixə çevrilib. Otuzdan çox konsert verib, saysız mahnı ifa edən Aygün Kazımova onlarla mükafata layiq görülməklə yanaşı 20-dən çox albom çıxararaq zirvəyə doğru gedən yollarında öz imzasını atıb. Bir bahar sevgisindən ayrı düşən gülə döndüm. Sən bilmədən sənsizliyin əsrətindən külə döndüm. O həmçinin yaradıcılığı boyunca Xan qızı, Məşədi İbad, Qış nağılı kimi bir çox filmlərdə də aktrisa kimi öz məharətini nümayiş etdirib. Gəl canım, gəl yanıma, gəl gülüm, gəl yanıma, gəl yarım, gəl yanıma, gəl. Mən ölüm, mən ölüm, mən ölüm, gəl. Mən ölüm, mən ölüm, mən ölüm, gəl. Aygün Kazımova hər il ad gününü təmtiraqlı şəkildə qeyd edərək yeni mahnı və albumunu dinləyicilərinə təqdim edir. İl öncə adı kimi bu sənətə ay kimi, gün kimi doğan pop diva bugün də enerjisindən zərrə itirməyərək gəlib çıxdığı zirvədə öz kürsüsündə əyləşib əməyinin bəhrəsini zövqlə izləyir. Eyni zamanda yeni əsərlər yaratmağa da davam edir. Bu qadın, yəni mən özə bilmirəm Bununla da verilişimin sona çatdı, çünki qurtardı da nə qədər. 35 ili sığışdırmaq olmaz idi əlbəttə ki, bacardığımız qədər, yəni doğrudan da ən böyük layihələrinizi biz ora əks etdirdik bu süjetə. Amma orada bir məqam var idi. Aha, hansı məqam? Yurmalaya siz tək tənha getmişdiniz. Tənha qadın, axı sən, tək başına yurmalada nə işin var, nə gücün var. Bizdə o görüntülər var, bilirsiniz. Siz dalda dayanmışsınız o sarı ətəyinizlə, hələ bir belə-belə də eləyirsiniz, o ətəyi belə-belə eləmək hələ də qalıb. O ətəyi indiyənəcə, indi belədir o ətəyi, onda belə idi. Qorxmadınız bəs 18 yaşında Yurmalaya, Riqaya gedəsiniz? Yox, canım, özdə Samalyota da geç girdim, hələ o da var idi. Buradan bizi Qaya Dövlət Orkestrinin rəhbəri Teymur Mirzəyev yola saldı, yola saldılar onlar, mən o vaxt daha çox...
Həm Aypara'daydım, həm də Qaya Dövlət Orkestrində çalışırdım. Yola saldılar, yolu göstərdilər. Aha. Dedilər ki, yer tutmasan qayıtma. Ona görə abratını yolu demədilər. Yəni bu məcburiyyət qarşısında idi artıq orada, Yurmalada 18 Əlbəttə, yaşında heç kimsiz yer qazanıb qayıtmaq. Birincisi bu yarışmaydı və Aha. hər ölkədən qatılmalıydı və biz bu Yurmaladan qabaq onun iki turlarını keçdik. Biz 4 nəfər getmişdik ora. İlqar Xəyal, Samir Bağırov, mən və Sevil Qacıyeva. Moskva turlarından İlqar Xəyal elə oldu ki, nömrəsi birinci idi. Qorxusundan səhnəyə çıxmadı. İlqar incimə, amma düzün deyəcəm. Həyəcandan, həyəcan boğdu onu. Çıxmadı səhnəyə. Sonra da çıxmaq istəyəndə rejissor dedi ki... Ümumiyyətlə qatılmadı, oxumadı heç nə. Qatıldı. Hə. Sadəcə çıxış nömrəsi bir idi. Həyəcandan imtina etdi, yəni çıxmadı. Və sonra səhnəyə az qalmış vaxtda yenidən müraciət etdi ki, yox, yox, mən söyledi ki, özümü toparladım, çıxmaq istəyirəm, amma artıq orada rejissor dedi ki, yox, bu yarışmanın şərtlərinə uyğun deyil. Bu iki daşın arasında bir sirr daşdır. Heç mən bunu bilmirdim. İki tur keçdik biz. Bu iki turda Samir kəsildi, keçmədi və Xəyalın, İlqar Xəyal belə oldu. Sonra biz Sevil Qacıyeva ilə ikimiz qaldıq. Allah ona rəhmət eləsin. Və elə oldu ki, Sevil keçdi, oldu diplomant. Mən də ki, diplomat. Mən də ki, gördünüz də yarışmanın başına nə oynaşdım. Hələ də danışırlar bu yarışma haqqında. Yəni, nə eləmişsizsə, yaxşı eləmişsiz belə çıxır. Məncə mən elə yaxşı eləmişəm. Elə neynisi yaxşı? Mən elə gəlir ki, heç peşman olmaq lazım deyil. Bəli, yalnız irəli. Elə düz eləmişəm, mikrofonu bir soka qoydum, ondan sonra zaten kəsildim də. Bu nə mövzudur, dəyişim bu mövzudur. Gəlin dəyişək, gəlin dəyişək. Həyatda müəlliminiz çox olub. Bəli, mən müəllimlərimin, peşəkar müəllimlərimin sayəsində bugün, bax, belə 35 il oldu. Amma biz qayıtmaq istəyirik peşəkar səhnəyə gəlməmişdən qabaqki müəllimlərə. Bəli. 12 nömrəli məktəb. Bilirsiniz heç sizdən nələr danışırlar? Nə danışırsınız? Coğrafiya müəlliminizin adı yadınızdadır? Bizim iki, Tamila müəllimə. Yox, Həqiqət xanım. Həqiqət müəllimə. Bəli. İki müəllimimiz hərdən bizdə dəyişirdi, siniflərlə birləşirdik. Biz Həqiqət xanımı tapmışıq. Saçınızı necə yığırdınız, yadınızdadır? Onda yadımdadır ki, Şarlottaydı. Sonra bantikləri çox sevirdim. Onu çox sevirdim, ama bantikləri. Mən nə olsa hər gün bayram olardı ki, mən ağ bantikdə. Biz Həqiqət xanımı tapmışıq. Bir də sizin sinif yoldaşınız Nailə xanım. Ayda Nailə, Nailə, Nailə. Gəlin, baxaq, yadımıza salaq. Biz də tanış olaq Həqiqət xanımla və Nailə xanımla. Buyurun. Mən Qasımova Həqiqət, Aygün xanıma dərs demişəm 8-ci sinfə qədər. Məktəbdə sərbəst idi, sərbəst qız idi və hər sözü üzə deyən mərd idi, mərd qız idi həqiqətən. Dalaşırdı oğlanlarla, bir də görürdüm. Mən bir günəş, sən biz atəş. Bir dəfə icra hakimiyyətindən qonaqlar gəlmişdi, bu çıxış elərdi də, mahnı oxudu. Elə oxudu ki, bütün zal ona mətəl qaldı. Bir gün dərsdən çıxmışam tənəffüsdür. Foyedə güzgü zat vardı, veşil, yəni uşaqlar əyinlərini dəyişirdilər, tapçıqa giyinirdilər. Bir də görürəm ki, Aygün Diyanın başını o vaxt naços modu ilə naços eləyir. Gözəlliyi, gözəlliyi, sevirəm çünki mən Aygünəm. Son zəngin paltarını özü tikmişdi, kaprondan tikmişdi, neylon idi, kapron idi, çox qəribə paltar idi, amma qəşəng idi. Mənə elə baxmam, mənə belə baxmam. Hərdən dərsə geçkirdi, fizika dərsini də heç xoşlamırdı deyəsən. Tunka çiynində kalidora o başa, bu başa qaçırdı, idmana gedirdi. Mənə elə baxmam. Mənə belə baxmam. Aygün çox pozitiv, çox enerjili. Bu uşaq, bu qız yorulmaq bilmirdi. Biraz ədalı idi, biraz dəb sevən idi. Bəli, çox hamıdan fərqlənirdi. Aygün elə o vaxtdan məktəbimizin xalq artisti idi. Bütün məktəb onunla dost idi. Aygünün saysız-hesabsız dostları var idi. Hamı onunla dostluq eləməyə çalışırdı. Mən bir günəş, sən biz atəş. Dərsdən yayınmağı falan sevirdi də, bir də gördün, girmirdi dərsə. Harada gəldi, oxuyurdu. Oxuya gedirdi, oynaya kalidordan keçirdi.
hansısa müsabiqələrə gedirdi. Biz səbirsizliklə gözləyirdik. Aygün oradan sertifikatla, diplomla qayıdacaq, məktəbdə göstərəcək hamıya. Daş düzümü də, qeyimi də. Məsələn, lent vurmaq lazım gərəkirdisə, hamı normal şagird qaydasında ya hörüyün ucuna vururdu, ya bir quyruq eləyib normal sakitcə bir yerdən vururdu. Aygündə o band çox iri olmalıydı və heç kimdə olmayan kimi bir kənardan, yandan yapışmalıydı. Gözəlliyi, sevirəm çünki mən Aygünəm. O bilsin ki, bu məktəb, bu məktəbin şagirdləri Aygünü çox sevir. Aygün özü deyir ya, mən sizin Aygünəm. Bilsin ki, o sizin Aygündən də bir iki dəfə artıq bizim Aygündür. Çünki mən Aygünəm, sizin Aygünəm. Aha. Necə idi? Siz nələr yaşadırsınız bugün? Necə idi? Səhər tezdən, bu gün indi qərəm mənlə gedəsiz bütün günü. Gedəydi. Bizim əslində bundan sonra işimiz yoxdur. Bundan sonra biz haramsız gedə bilər. Sizlə gedəri bayramı qeyd edəyəri. Amma necə oldu təəssüratda? Hayret. Nəsə bu axırı baxlar. Siz dərslərə niyə girmirdiniz? Mən yarışlarda olurdum. Aha, handball, handball. Düzdür, düzdür, düzdür. Axı biz, mən yığma komandanın artıq qapçısıydım. Həm də kapitan komandaydım. Komandan kapitanıydım. Və biz demək olar ki, ayda neçə dəfə yarışlarda olurduq. Azərbaycan SSR çempionatıydı. Aha. Təxsə sizin qarşınızda dəfələrlə SSR çempionu dayanıbdı. Bizim ona heç bir şübhəmiz yoxdur. Sizin, bax, indi məktəb xatirələrinə toxundular müəlliminiz, sinif yoldaşınız. Seçilirdiniz, fərqlənirdiniz. Çox adam sevirdi sizi. Deyirlər ki, məktəb oğlanları. Oğlanları döyürdünüz. Nəyə görə döyürdünüz oğlanları? Yola getmədi. Yoxsa ki, nəsə sizə sevgi təklif edirdilər? Yox, yox, yox. Sevgi məqamlar. Ya velosipedini istəyirdim, vermirdi. Ya kankilərini istəyirdim. Belə olub yadımda. Döyüb alırdınız. Dalaşırdım da ki, ver də, mən də sürüyüm. Alırdınız. Çox vaxt. Demək, onda bunu əzəldən belə qoyulub sütunu ki, belə deyə almaq lazım. Belə vermirsə, əgər çox istəyirsəniz, döyə-döyə alın. Bunu başqa nəyə şamil eləyə bilərsiniz ki, bu döyə-döyə almağı, sənətdə bu nəsə biz sizə bir kömək edin. Sənətdə də özümü döyə-döyə, özümü, nə bilim... Bir də var sözlə döyürsən də. Əlbəttə bu xarakter, bu idman, mən indi... Necə deyərlər, indir böyüyəndən sonra anlayırsan ki, məsələn, trenerim mənə deyirdi ki, Aygün, riyaziyyatı yaxşı oxu, fizikanı yaxşı oxu, riyaziyyatı, riyaziyyatı. Mən fikirləşirdim, ay Allah, uşaq idim, 5-ci sinifdə oxuyurdum. İcduman hara, riyaziyyat hara, mən niyə riyaziyyatı oxumalıyam? İnanın ki, mən indi-indi anlayıram ki, mənim trenerim nə demək istəyirdi? Yəni, o sportivli xarakter, idmandan qalan xüsusiyyətlər bu mənə, İndi həyatımda çox kömək olur. Bizdə sizin ilk çıxış elədiyiniz idman zalının şəkli var. Ayda. Zəhmət olmasa bir dənə baxar ona. Bax, bu həmən sizin ilk çıxış elədiyiniz indiki vəziyyətidir onun. Bax, burada çıxış eləmişsiniz. O komanda, handball komandasıydı. SSR çempionatlarında iştirak eləmişsiniz. Bəli, bəli. Azərbaycan Respublika birinciliyi, Azərbaycan birinciliyi bu başqa. Amma SSR birinciliyi yığma komanda olduğundan... Biz gedirdik və bu zalda biz məşq edirdik, gecə gündüz məşq edirdik. Bir də ki, bizdə bilirsiniz, nə görüntüsü var. İlk dəfə çıxış elədiyiniz səhnənin, harada ki, siz ilk alışlar alınsınız. Yox, o mümkün deyil, ağırlədir. Buyurun. Aha. Bura aradır. Bu həmən o səhnədir, düzdür, təmir olunu, bindi gözləmirlər 35-i. Adını deyin, yaxşı. Familiyasad, iməm, turam. 12 sayılı məktəbin səhnəsi, akt zalı. Düzdür. 12 nömrəli məktəbin əslində... Düzdür, amma ondan qabaq da artıq mən o çıqqılı səhnələrə çıxırdım. Yəni, düzdür. Əsas səhnəm mənim də oradan da. Birinci səhnəm mənim olubdur blokumun pləkənləri, yerdim pləkənləri. Ona görə deyirəm, düzdür. Birinci tamaşaçılarım, qonşularım. Buradan qovurdular, ora gedirdi, oradan qovurdular, ora gedirdi. Və siz bu səhnəyə ilk addımları başlayandan indiyə qədər Həddindən artıq saçınızda dəyişikliklər eləmişsiniz. Bax, Tural, hansı saç düzdür? Saçımda da, ölçülərimdə də, hə, çox da, dəyişikliyi çox sevirəm. Bir də Aygün xan, bir dənə soruşum. Bax, bir kişi kimi də, indi aramızda sənsən də, kişi xeylağı da, bu qədər saç rəngləri, saç düzümləri, hansı rəngi daha çox?
Sözün açıq, əgər mənim fikrimi soruşursunuzsa, mən Aygün xanımı heç vaxtı... Yox, mən demirəm qara saç. Mən Aygün xanımı heç vaxtı ayrı saçına, ayrı paltarına ayırmamışam. Mən onu bir obraz olaraq tam qəbul eləmişəm, həmişə də bəyənmişəm. Ona görə də məsələn, yəni belə saç çıxdı, vəziyyətdən çıxdı. Yaxşı. Mənim təhsilim diplomatdan. Yaxşıdır da, mən görün diplomatın yanındayım, ona görə sussam daha yaxşı olar. Sujetimiz var, saç dizimləri ilə bağlı. Bəli, bəli. Dünənki saçımı da çək. Sizin ay günem, mene ele bakmam, mene bele bakmam, ele bele bakmam, menden yoktu hiç yerden. Mene ele bakmam, yüreğimi sıkmam, arkadaşa çıkmam, menden yoktu hiç yerden. Otuz beş il ərzində. Yox, çoxdur, orada azdır. Bu dəfə toşlu sığmadı sizin verilişə, sığmayacaq ona görə yəqin. Vaxtımız da azdır. Bununla da verilişmiş sana çatır. Yox, hələ var, hələ sizin ifanız olacaq, hələ biz başqa mövzularımız var. Mən elə bir ildə neçə, bir ayda bir də görsə, 2-3 saç. Bundan məsələn, öncə, neçə gün öncə yeni layihəmiz üçün, klipimiz üçün, albumumuzun... Üz qabunu üçün. Aha, nə oldu? Nəsə dediniz, nəsə dediniz? Yeni albumu gəlmiş. Aha, yəni mən burada tutdum ki, Aygün xanım bizə demək istəmədi, amma... Yeni albom hazırlanır, çox güman ki. Yeni bir eksklüzivi bizə dediniz, mən bildirdim. Sizin efiriniz 7 dəqiqə apazdan yayından getirdim. Bəli, 5 dəqiqə. Onu montaj eləyərsiniz. O artıq getdi. Bunu biz əksinə elə bunun üçün çağırmışıq sizi ki, bu yeni albom haqqında danışasın. Bəli, uzaqdan gəlirik. Bəli, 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 bəli. Nədir o, nə albom? Ondan da qabaq, yeni albomun fotosesiyası, klip çəkilişi üçün. 3-4 gün bundan qabaq başqa saçları da indir başqa. Elə olur ki, ayda bir neçə saç dəyişirəm. Ruhunuza hansı yaxındır? Burada 10%. Ruhunuza, rəng? Ruhuma uzun saçlar. Yox, ruhuma uzun saçlar birinci növbədən. Qısa saçlar heç mənə... Mən də belə, özümdə də mən də sevmirəm qısa saçlar. Saç da başqa bir mənə səhnədə bir güc verir. Bir atributdur, sənə də, hə? Bəs rəng, rəng. Rəng olaraq, əslində bu dərin rəngi də var. Aha, düzdür. Ondan sonra həmən an hansı kilolardayam, onun da var önəmi. Əslində bu tonları daha çox sevirəm. Onsuz da hər rəndə gözəlsin. Aygün xanım, sizi istənilən saç yaraşır, amma bizim verilişimizdə... Siz manı da ifa eləyəcəksiniz. Mən müğənniyəm. Hərdən yadımdan çıxır, olar. Hansı manını oxuyaq? Ləla. Ləla, hə? Nə bilim, ləla, ləla. Ləla olsun. Dənizin ortasında, dənizin ortasında. Olsun dənizin ortasında. Deməli, bu manını mən ilk dəfədir ki, səhnədə ifa edirəm. Bu manı çıxdı, amma yay vaxtlarına düşdü. Ay, necə sevdim. Elə oldu ki, heç bir performansım... Oy, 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 yadımızda da hər dəfə çəkib atırdınız. Mən də hər dəfə paylaşırdım Afroniçkamı. O mahnıyında ifa edirəm. Bəstəsi Pərviz Mahmudova aiddir. Sözləri də ona aiddir. Dir. Bəli. Və aranjımanı... Böyük məmuliyyətlə, biz Aygün Kazımovanı, Respublikamızın xalq artisti, hamımızın sevimlisi, səhər mərkəzinin səhnəsinə dəvət edirik və bu mahnını dinləyirik.
Xəzərin ortasında, bəli, tam səhərin mərkəzindəyik, Tural. Və Aygün və sizin Kazımova. Aha. Bizim Aygün Kazımova. Aygün hər zaman bizimlə bərabərdir. Hər zaman politikada. Biz nə üçünsə, nə üçünsə deyəndə ki, mən bilirəm nə üçünsə, amma biz sizin... Biz sizin bu il 35 illiyinizi qeyd edirik və orada olan məqamlara toxunuruq. Çoxlu duetlər oxumusunuz. Bəli. Dəqiq sayını bilirsiniz? Dəqiq yox. Çünki ardı gəlir ona görə. Yox, bugünə olan. Bugünə olan deyək də sizə. Dəqiq. Biz hesabladıq. Siz mənim arşivimsiz, siz mənim hər şeyimsiz. 13 nəfərlə duet oxumuşsunuz. Kaş oxumayaydım deyən olan var mı? Yox, yox. Heç bir. Yox, yox. Bəs ən yadda qalanı? Ən yadda qalanı da bilirsiniz də. Bir də mənim ağzımdan eşitdim. Təbii ki, söhbət Snoop Dogg-dan gedir. Ay, sağ olun. Mən də onu deyirdim. Mən də Snoop Dogg-u deyirdim. Siz ümumiyyətlə bədahətən söz deyənlər Snoop Dogg-un, o da rap də bədahətən yazılır. Snoop Dogg gəlmək istəyirdi, amma heç yerə alınmadı onda gəlmək. Biz onunla nələrdə saxladıq. Dedi ki, mənim böyük bir salamlarımı yetirər Saygül xanıma. Sağ olsun, sağ olsun. O 13 nəfərin arasında bunu deməsəm, yəni bunu mən deməsəm Aygül xanım. Bəlkə o deyib deyib. Yox, anca sən demə, bu sən alın ya, bu da sən alın. Gələ sən deyəsən. Ay, sağ olun. Yəni bir söz var, deyir, demirəm. Deyirəm, başqası yanır, demirəm, özüm yanıram. Yəni, o 13 nəfərdən mən gözləyirdim ki, bir heç olmasa 10 nəfəri, 2 nəfəri Bakıda yoxdur, orada yoxdur, burada yoxdur. Onlar ola bilərdi, amma o 13 nəfərdən 6 nəfər müsahibə verdi. Əfsuslar olsun, mən çox istəyərdim, heç olmasa 10 nəfər olardı. Yəni, gəlmədilər müsahibə verməyə. Gəlmədilər deyəndə ki, indi bəzilər təbii ki, 2-3 nəfər... Yara başlayır, yara başlayır, yaranın yeri başlayır. Ya, mən çox istəyərdim ki, əlbəttə gəlmsə olsun. Orada yara dör o qangrena. Amma aralarında eləsi də var ki, siz bax gözləməyəcəksiniz. Ürəyi buradadır, amma özü burada yoxdur. Elələri də var. Bizim videomuz var, bizim sürətimiz var. Baxın, sürətdən sonra siz mənə deyəcəksiniz. Baxın, baxın, baxın. Görüm, kimdə o gəlməyən? Aygün, salamlar. Aygün mənim həmkarım, dostum, gözəl insan, bizim Madonnamız. Aygünün ulduzu heç zaman sönməz, belə deyərdim. Aygün hər zaman gündəmdədir, hər zaman səhnədə parıldayır və ömrün sonuna qədər belə də olacaq, əminəm buna. Aygün, sən böyük bir ürəyə malik bir insansan, var olasan, hər zaman belə qal. Sağ ol. Buludları təbəssüm qovacaq, dəmələrimiz xoş niyyətlə dolacaq, musiqinin simləri dünyaya yayılacaq, xançaların baxışları qəlbimizi bəziyəcək. Studiyada onunla bərabər tandem yaratmaq, onunla bərabər oxumaq özü bir zövq verir insana, həqiqətən. Xanıma buradan demək istəyirəm ki, mən onu çox istəyirəm, ona sənətində, həyatında gözəl günlər arzu edirəm, uğurlar arzu edirəm və inşallah çox istəyirəm ki, bir dənə də döyət oxuyaq. Çox uğur gətirdi. Mən çox sevinirəm və mən özümü çox şanslı bir ifaçı hiss edirəm. Aygün xanımı çox sevmişik, qulaq asmışıq hər zaman onun musiqilərini, bu günlərdə ifa edirik. Bu bir yaxşı mənada musiqi camiyəsində bir xoşbəxtçiliyidir. Aygün xanımın hər yanında olan dəqiqəsi, o özü bir maraqlı bir hadisədir. Təkliflərimiz çoxdan bir-birimizə artıq olunub, bəli, sadəcə bir mahnı olsa, inşallah yaxşı bir mahnı, bəli, mahnı seçimdə hələ qalmış. Aygün xanım mənim həyatımda, sənət yolumda mənə dəstək olan insanlardan biri olub, hətta birincisi deyərəkdim olub. Bir müddət biz ondan telekanalların, qonşu telekanallarda veriliş də aparmışıq. Onun xətrini çox istəyirəm. Aygün xanım, mən sizə deyərdim ki, ən kaprissiz xanım müğənnidir. Çünki sənətkardır. Yəni bu işin
O türklərin bir sözü var, uzman, uzmandır, uzman. Onun da marağında olsa, onun da ürəyi istəsə, bir yaxşı duet mahnı ərsiyə gətirə bilər. Allah olsun, onu əziyyətdə görəm, məni zillətdə görəm, bizi həsrətdə görəm, ağlasın. Əlifbanın A hərfi, show biznesin. Afak Gencel demiş ki, bahanesi show business'in, pop musiksinin tesevvür etmeyi onsuz mümkün değil. Elbette ki bu bir gerçektir. İller geçecek, bu belə de kalacak. Ben de girdim, yəqin seversen kalbimi, kalbimi kaldırıp göylere koyarsan sevgimi, sevgimi. Ben deyirdim ki, Azerbaycan'da iyi gene hanım sənəcidir ki, səs rejissorları yaxşı bilirlər, musikçilər. Zəbsə basırsan studiyada və xanım saxlatdırmır Aygün xanım. Yəni deyir ki, yazırsınız. Vəsla başdan adətən misra-misra yazırlar, adətən cümlə-cümlə, kuplet ayrı, nəqalət ayrı. Yəni bütün bəstəkarların, mən düşünürüm ki, ən böyük arzusudur ki, bir civanları mahnısını ifa eləsin. Bəsti coşma, sus danışma, çox qarışma. Ay qız Aygün, bu necə məhəbbə? Geldik, geldik söhbətin əsas məqamına. Geldik proqramımızın magazin rubrikasına. Ona görə mən bir balaca afaqı verirəm irəli. Sən rahat olma, mən səni yavaş-yavaş çəkəcəm bu tərəfə. Güvəmli əllərdədir. Sən onu mənə verirsənsə biz gedirik kofi içməyə. Siz onda kofi için mən isə fürsətdən istifadə edib bir neçə gün əvvəl. Bizim Elton və Xəyyam əməkdar artist adına layiq görüldülər. Təbrik eləmək istəyirəm. Qoşulursunuzsa, buyurun, böyük məmuliyyətlə. Aa, bu nə sözdür? Buna bax, buna bax. Tək qalıb hansı xəbəri özü gördünüz? Bəs nə bilmişdiniz? Biz bayaq dedik ki, bunu deyəcəyik biz afaqla. Bizi yola salır özü deyil. Elton və Xəyyam. Təbrik eləyirik. Elton, Xəyyam. Ay Allah, təbrik edirəm sizi ürəkdən. Mən sizi çox gözəl anlayıram. Bunları sizə anlaya bilməzələrsə. Təbrik edirəm sizi. Ay Allah, kimsə bu xəbəri ilk dedi, ilk dəfə bunu işləndə nə hisslər yaşamışsınızsa Allah sizə ondan da gözəl hisslər bəxş etsin. Xalq artisti adı alalım. İnşallah, tez bir zamanda. İnşallah, təbrik edirəm. Təbrik edirəm. Bir dənə mənə, bir dənə mənə deyin. O məqamda qalmışam, mən oradan ayrılmamışam. Bu rəhim söhbəti nə söhbəti? Rəhim söhbəti nə söhbəti? Rəhim? Siz küsmüşdü. Ya, rəhim, biz rəhimə zəng eləyəndə, rəhimə zəng eləyəndə, rəhim doğrudan da səhhəti o qədər pis idi ki. Yox, hiss olunur. Danışa bilmirdi, çox belə əziyyətlə, əziyyətlə. Amma dedim ki, rəhim, bizim qonağımız Aygün Kazımovadır. Dost arasında afolicikam olur da. Boranalar, qaralar. Əlbəttə, tufan olar. Yəni, şu barışdır. Hər şey. Yəni, rəhimdən. Belə bu sözlərdən sonra, bax, o cür dostuma mən necə kin saxlaya bilərəm. Heç nə. Həm də elə bir fırtına da baş verməyib. Həm də başı yadından çıxıb və yadmasa sonra söhbət biz nəyiz də püsümüş. Bu misiyamıza da bir quş qoyuruq. Bunlar da barışdılar. Çox şadam. Keçək növbəti məqama. Növbəti məqam odur ki, kim gələ bilməyibsə, mən inanıram. Namiq niyə gələ bilməyib, onu anlamaq olar. Yo, mən əslində, hə, ay, sağ olun. Namiq anlamaq olar. Aha. Sonra kim var idi orada? Üzeyir, mən bilirəm, 100% əminəm, o qastrollardadır. Aha. Sonrası kim sonra gələ bilməmişdi? Sonra kim gələ bilməmişdi? Rauf. Rauf-u da anlamaq olar. Anlamaq olar. Yəni, əlbəttə. Biz anlayırıq. Əlbəttə. Anlayırıq, bəli. Ayyuk hanım, biz... Baxın, mən sehirli bir şeyim var burada. Sən canım, sehrimin aşarları çıxacaq. Yox, biz sorğu keçirdik. Sizə ünvanlanan istəklər və sizdən olan xaişlər. Adi tamaşaçılar arasında, şəhərdə. Nə danışırsan, nə maraqlı. Və belə kağızlar var burada. Mən əlimə hansı keçsəm, hamısını oxumayacağım. Hamısını oxumayacağım, əlimə hansı keçsəm, bunları oxuyacağım sizin üçün. Amma bura keçməmişdən əvvəl istəyirəm bir videomuz var, ona baxaq. Aygün xanım haqqında arzu istəyiniz və yaxud da hansısa bir sualınız varsa, biz sizə eşidirik. Sualım yoxdur, arzu istəklərim var. Həyatında dəyişikliyi eləməyi düşünürmü şəxsi həyatında? Buradan ona çoxlu salamlar.
xanım gözəl xanımdır. Mən Aygün Kəzimovanı çox sevirəm. Ən bəyəndiyim mahnılarından biri Matros mahnısı var. Onu ifa eləsə çox yaxşı olar. Aygün Kəzimova musiqi aləmində öz yerini qoymuş bir müğənnidir. Xanım, həmən o gördüyünüz yeşik buradadır. Mən sizə 100 manat verirəm və bu yeşiyi açmıram. Aha. Yəni demək istəyirəm, mənə versək, aa, yox, ver. 200 manat və bu yeşiyi açmıram. Aha. Poruç üzəsə oynuyoruz. Hə, oynayaq da nə? Mən də yəkub poruç olaraq. Davada davam eləyək. Aysa, artır, artır. Bu, əslində Aygün xanımın pərəstişkarlarına olan münasibəti deyil. Sadəcə olaraq indi burada... Aç mən demək istəyirəm. Sən mən heç bir pulla onu bəli açdırmayadın. Onda puldan imtina edirsiniz. Yox, bu mənim sevənlərimin yazdıqlarıdır. Mən onu mütləq bilməliyim. Onda böyük əmuniyyətlə. Birinci əlimə keçən. Toçin birinci əlimə keçən oldu. Qorxma, gözlərinə bak. Nə olub, nə yazdıqlar ki, orada belə... Ödənməyən kreditləriniz var. O, belə pulla başladı. Valla, babama bunu yazıblar burada. Puldan başladı, pula keçdi. Bunu yazan gəlsin, kömək eləsin. Nə mən də oldu? Yox, baraxı, mən bu haqda demişdim. Ha, demişsiniz, ona görə yəni, soruşurlar. Nə? Sən üçünü görmüşsünüz. Nə yox, nə? Görəmli yuxularınızda hansı sənətçini görəndə... Ay da deyəcəm. Neyse, yuxu görəndə... Qorxulu yuxularınızda hansı sənətçini görmüşsünüz? Ay da, bu dəqiqə danışsam, kimi görmüşəm? Yaxşıdır. İnanın, yəni... Şok olmuşam ki, o mənim yuxuma necə girə bilər? Kim? Deməyim də. Bizi atlarlar. Çox dəhşət bir gündəm olacaq. Qoy da qulağınıza deyim də. Mənə deyim də, nə olar? Oy, ona. Kimi? Oy, gəl burba, demə. Mənə həkim deyib ki, söz saxlama deyəkdir. Get. Yox, istəmirəm, deməyim. Demə, gəli. Yəni, doğrudan uşaqlar, siz... Mən bildim. Onu qorxarsınız da, qorxarsınız. Şok oldum. Gecə yuxuda görmək, qorxarsınız da. Yəqin dedim, ölmüşəm mən, ruhum çıxıb canımla. İfa eləyirdi. Bu mənim yasıma gəlib, hətta belə düşün. Çünki ancaq yasımda o mənim evimə gələ bilər. Başqa cür o adam mənim evimə necə gələ bilər? Düşürək. Ayyuh xanım, baxmayaraq ki, bəyək dediniz ki, ödənməmiş kreditiniz var. Bədirli Nərmin yazıb ki... Aha, yazıb ki, Ayyuh xanım, sən neçə milyon pul vermək istəyir? Yox, yazıb ki, mən tələbəyəm, mənim bir illiyə ödənişimi ödəyə bilərsiniz. Bu da hazırdır. Telefon nömrəsi də var burada. Əlaqə saxlayalım. Elə sənin vasitəsində Tural. Mən ancaq bunu çıxacaq. Afaqın və Turalın vasitəsi ilə bunu biz həyata keçirdik. İnşallah. Eşitdiniz də. Yəni, eşitdiniz. Mən ancaq bunu sizə sual verə bilərəm. Yəni, bir qadın qadına, bir yaxınım kimi, əzizim kimi, şəxsi həyatınızda dəyişiklik düşünürsünüzmü? O düşünməklə də öyle. Ay, sağ ol. O siqnallarla da. O belə kosmik məqamlardır. Ay, sağ olun. Ürəyin döyüntüsüdür. O da proyekt deyil ki, düşünün, planlaşdırın. Ay, sağ olun. Həsində o da proyektdir. Tak, şu, yaxşı. Ayyun xanım, istəyirəm sizin kimi qaynanam olsun və məni hər gün danlasın. Yəni, danlamaq da bu çox gözəl olar da. Danlamaq da. Hətta belə. Bu ucu başqa söhbətdə. Bu söhbətlərə mən qarışa bilmərəm. Bunu gərək gəlsin. Süpürgənin yerinə də qaynanayım, axı gəlmək. Canım, bu süpürgəni niyə bura qoymuşsa? Canım, bunu bura qoymuşsa? Canım, süpürgənə də mənə gül gətir hər gün, gül. Ayyun xanım, bundan əvvəl hələ həri olmalıdır, sonra bunun paltar kəsisi olmalıdır. Əlbəttə, bu sonrasına keçək. Ən bahalı əqqapısını mənə bağışlaya bilər. Yox. Yox da. Yox. Yaxşı, qoy, biraz qeymim sonra. Bax, görə kimdir nömrəsi. Var burada. Var, var, var. Əlaqə saxlaya bilər. Aa, deyən, bu yaxşıdır. Qoy, biraz qeymim. Burada sən götürəndə kredit, qoy, fanatlarım görsün, qoy, tamaşaçılarım, qoy, şəkillər çəksinlər sonra. Ay, sağ ol. Mən yaxşı şeylər oxuyuram, deyən, sən deyən. Yaxşı, oxu. Aygün xanıma göy kutablı, kutablı pişirmək istəyirdim. Göy kutablı. Göy kutablı pişirmək istəyirdim. Göy kutablı pişirmək istəyirdim. Görsünüz, mən anca yemək, mən belə yaxşıdır. Qoyun, mən açım. Bir gün ciyək Maraqlı bir sualdır əslində, sizin də fikriniz maraqlıdır. Səsi olmayan ən gözəl müğənni hansıdır? Səsi olmayan ən gözəl müğənni. Mən səsi yoxsa mütləq gözəldir, demək, adına sunaşlar. Yoxsa səhnədə nə işi var?
Sizin fikrinizcə. Səsi olmayan. Yenə də deməyəcəksiniz, deyilmi? Belə başa düşdüm. Bilmirəm kimdir o səs olmayan. Heç nə yoxdur. Belə də deyim, istedadı o dərəcədə olmayanlar var da belə. Oxumaq istəyənlər var. Oxumaq istəyənlər, şöhrət olmaq istəyənlər əslində. Sənət sevgisi deməzdim mən. Buyurun. Ayyun xanımın da evində iynə, sap, dəmir peşiyi nəyin içində? Peçeniyə qabındadır. Peçeniyə qabındadır. İynə, sap, peşiyi. Demək olar ki. Hə, peçeniyə demək olar ki, bax, demək olar. Və bu sonuncu bugün olan bir şey sualdır. Əsəbləşəndə əlinin altında telefon olmayanda nə atırsınız? Əlimin altında, güzgü atmıram, gözü atmıram. Olmaz. Nəsə atır, o, stəkan, bakal, tarilka. Stəkandan söz düşmüşkən, bu stəkanınızın adı koronavirusdur. Bəli. Amma gözəl koronavirus. Mənə koronuşka bunu. Mən də korona oldum axı bildiniz də. Bəli. Mən şükürlər olsun ki, ağır keçirtmədim. Gözəl doktorumun sayəsində, yazdığı müalicə sayəsində atlattım şükürlər olsun. Şükür olsun. Və buradan xəstə olanlarımıza da Allahdan şəfa diləyirəm, əzizlərim, yastığınız yüngül olsun. Nə dedilər, onu da etdim. Bütün qanunlara riayət etdim. Aha. Və 14 gündə mən artıq ayaq üstəydim. Şükür. Şükür olsun. Şükür olsun. Mən ona deyim ki, mən də korona olanda, mən əslində bilmirdim Aygün xanım korona. Amma mən korona olanda, mən xəstə olanda, doğrudan mən də yatmışdım. Düzdür, Bakıda deyildim, Parisdəydim. Aygün xanım mənə demək olar ki, hər gün yığırdı. Afula necəsən? Afula necəsən? Oradaydı. Deyirdim, yox, gəlməyin, gəlməyin. Afula necəsən? Nə gətirim sənə? Nə istəyirsən? Sağ olun, çox sağ olun. Allah sizdən razı olsun. Var olun. Heç kim xəstələnməsin. Aygün xanım, biz verilişin sonuna gəlib çatmışıq yavaş-yavaş. Mən bir daha sizə təşəkkür eləmək istəyirəm. Çox sağ olun ki, bizim yeni mövsümdə ilk verilişimizin qonağı siz oldunuz. Təşəkkür edirəm sizə. Fürsətdən istifadə edib bir daha xalqımızı, müstəqilliyimizi bərpa etmə günü münasibəti ilə təbrik eləmək istəyirəm. Bu müstəqilliyimiz bizim əbədidir və dönməzdir. Artıq bunu hamımız bilirik. Bəli. Sizdən bir mahnı xahiş edəcəm, amma Afaq da sağollaşdı. Mən isə tort gətirəcəm. Mən də bütün xalqımızı, tamaşaçılarımızı təbrik edirəm bayram münasibəti ilə. Nə gözəl bir gündə ilk efirimiz məhz bayram gününə təsadüf elədi. Demək ki, yaxşı olacaq. Kəzərin bütün tamaşaçılarını bir daha təbrik edirəm. Sizə çox sağ ol deyirəm. Çox sağ olun. Gəldiniz. Bayrama bayram qatdınız. Gözəlliyinizlə, səsinizlə, insanlığınızla, dostluğunuzla. Çox sağ olun, var olun və bu şirinliyim. Siz sağ olun, əzizlərim. Mən də sizin yeni proqramınızı ürəkdən təbrik edirəm. Çox sağ olun. Bu duetiniz hələ biz oxuyacaq. Çox yollar gedəsiniz ikilikdə bərabər. Oxuyun, oynayın, rəqs edin, pozitiv olun, xoşbəxt olun, mutlu olun. Bu da bizim tortumuzdur. Bu bizim tortumuzdur. Sizin mahnıdan sonra bunu kameralar sönəndən sonra kəsib yiyəcəyik. Kəsib də yiyəcəyik də. Sizi səhniyə dəvət edirəm. Azərbaycan, Türkiyə, musiqisi Cavanşir Quliyev, sözləri Bəxtiyar Vahabzadə. Azərbaycan, Türkiyə, o da ulu, bu da ulu yox, Azərbaycan.